Komedi Xanaya açılıq verdilər. Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Ötən aylarda Komedi Xanadan qalma-qallı şəkildə ayrılan Filizə Balayeva yeni layihəsi haqqında danışıb. Bu barədə aktrisa Fərda Xudaverdiyevin təqdimatında yayımlanacaq olan özünün də yer aldığı zarafat yana verilişinin çəkilişində o ilə söhbətləşir. Firoza Balayeva kimsənin adını çəkməsə də sözləri ilə komedi xanaya acıq verib. İnanırıq ki, partladacaq. Hələ 4-cü şəkilişdir. Mən çox danışmağı sevmirəm. Hər şeyimi səhnədə göstərirəm. Əminəm ki, reytinqlərdə birinci olacaq. Onunla bərabər aktrisa Könül Yusifqızda layihələrinin çox uğurlu olacağına və reytinqlərdə birincilik əldə etdiklərinə inandığını söyləyib. Qeyd etdik ki, əməkdar raviyə Əliyeva, Məcid Hüseynov Tərlan Nuryaşar, Əlibəy Məmmədli və Firozə Balayevanın da rol aldığı proqram komedixana ilə oxşarlığı təşkil edir.